son aylar ərzində dəfələrlə bizə qarşı hərbi təhribatlar törədilirdi. Təkcə Laçın rayonu ərazisində 1400-dən çox yeni mina döşənmişdir. Və bu minalar 2021-ci ildə ora bastırılmışdır. Yəni, müharibədən sonra bu Azərbaycana qarşı açıq terror hərəkətidir. Və müharibədən sonra 240-dan çox Azərbaycan vətəndaşı minalarda ya həlak olub, ya da ağır yaralanıb. Yəni, bizə qarşı müharibə davam edir. Bizim insanlarımız ölür. Biz buna imkan verə bilərikmi? Heç və buna imkan verə bilməliyik. Və Ermənistanı dəfələrlə xəbərdar etmişik ki, əl çəksin bu çirkin əməllərdən. Peşman olacaq. Və nəticə etibari ilə 13 sentyabr tarixində bizə qarşı növbəti təhribat törədilərkən Azərbaycan ordusu cavab verərək düşməni yenə də yerinə oturtdu. Və ümid edirəm ki, nəhayət bu onlara dərs olacaq. Çünki gördülər ki, bizi heç kim və heç nə dayandıra bilməz. Heç kimin zəngi, heç bir bəyanat, heç bir təşəbbüs bizi dayandıra bilməz. Biz öz torpağımızdayıq və öz torpağımızı qoruyuruq. Və sərhəd boyunca əldə etdiyimiz mövqelər imkan verir ki, biz istənilən erməni təhribatını qabaqcadan görək və lazımı tədbirlər görək. Tamurov dağından Araz çayına qədər Azərbaycan-Ermənistan sərhədində biz əlverişli mövqələrdəyik və bu mövqələr bizə həm hərbi üstünlük verir, həm böyük əraziyə vizual nəzarət imkanı yaradır, o cümlədən önəmli kommunikasiya xətlərinə nəzarət etməyə imkan verir və biz artıq bu bölgələrdə yerləşirik.